Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində, Xırdalan gələcəyində 4 dənə otaqlı, 2 mərtəbəli kupçalı həyət evi satılır. Bu evin həyətidir. Gördüyünüz kimi həyətdə trap var, daşla döşənib. Su krantı qoyulub. Kombi aparatı qoymaq üçün yeri var. Rahat bir dənə maşın girir. 5 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evə. Bura bir otaqdır. Döşəməsi laminatdır. Kom sistemi yerləri qoyulub. Kupçalıdır. İki daşdan tikilib. Birinci mərtəbədə bir otaq, mətbəx, sanitar qovşağıdır. Bu mətbəxidir. Pəncərə öz həyətinə baxır. Bu da sanitar qovşağı. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə sanitar qovşağıdır. 3 dənə otaqdır, bir də eyvan. 4 otaqdan ibarətdir. Torpağın yeni küçəsi var. Bu uşaq otağıdır. Bu yataq otağıdır. Bu da qonaq otağıdır. 4 otaqlı 2 mərtəbəli ev. Torpağın yeni küçəsi var. Dəhlizdən də eyvana yolu var. Balaca eyvanı var. Start qiyməti 110 min manatdır, endirim olacaq. Diqqətinizə çox sağ olun.